Türkiye'nin medeniyeti çok şaxəlidir. Çünkü onun inkişafı Böyük Osmanlı İmperiyasının tarihinden başlayır. Türkiye'nin adet ve ənənələrində hem şərq, hem de qərb medeniyetinin təsiri qeyd olunur. Bu fakt təəccüblü değil. Çünkü min illərdir Orta Asiya, Yaxın Şərq, Şərqi Avropanın ənənələri Türkiye'de sivilizasiyalarının kesişmesinden cəmləşib. Buradaki cəmiyyət çok heterojendir. Çünkü kent yaşayış məntiqələrinin sakinleri, şəhərlərin ve büyük şəhərlərin sakinlerinin əsaslı şekilde fərqlənirlər. Əyalətdə turist dindar müsəlmanların sərt adetleri ile karşılaşacak. Türkiye'nin büyük şəhərləri Avropa ve turistlere yönelib. Buradaki əhali orta dindardır. Gənclər isə xarici dilləri bilmələri ilə seçilirlər. Heç kimə sir deyil ki, türklər qanuna riayət edən nəzakətli və rəğbətli insanlardır. Türkiyədə olarkən turist göstərəcək ki, işlərin əksəriyyətini güclü cinsi nümayəndələri tutur. Həqiqətən də burada qadın, arvad və ana rolunu oynayır. Bu cür ənənələrin mənşəyi çoxdan mövcud olan dini inanclardan qaynaqlanır. İstənilən turist bilməlidir ki, türklər süfrədə tək yemək yemirlər. Bilməlisiniz ki, Türkiyədə ictimai yerlərdə spirtli içki içmək yersiz hesab olunur. Maraqlıdır ki, turistler burada mədəni səbəblərdən yeyilməyən donuz ətini yerli mətbəxtə rast gəlməyəcəklər. Türklərin mürəkkəb işarə dilindən istifadə etməsi əcnəbi üçün sürpriz olacaq. Üstəlik tanış əlamətlər dəstindən suyu istifadə etmək tövsiyə edilmir. Çünki burada onlar tamamilə fərqli bir məna daşıya bilər. Türk qonaqpərvərliyi Qafqaz qonaqpərvərliyinə bənzəyir. Türklər qonaqları öz yerlərinə dəvət edir, ev sahiblərinin dəvət olunanları görmək istəyini vurğulayan xüsusi ifadələr və cümlələrdən istifadə edir. Ənənəvi olaraq yerə açılmamış yastıqlara və həsirlərə qoyulan gələn qonaqlara ən yaxşı və ən dadlı yeməklər təklif edilir. Yeməklər alçaq masaya qoyulmuş gözəl geniş limçədə verilir. Amma indi əksər şəhər evlərində ziyafət Avropa standartlarına uyğun keçilir. Böyük süfrədə yemək aletlərinin tam dəsti ilə verilir. Yadda saxlamaq lazımdır ki, ümumi yeməkdən parçalar yalnız sağ əllə götürülməlidir. Sahibinin icazəsi ilə masada danışa bilmərsiniz. Yeməyi tez və acgözlüklə udmaq, uzun müddət məclisdə olmaq, icazəsiz siqaret çəkmək ədəbsizlik sayılır. Rəqs etmək və oxumaq həvəsləndirilir. Türklərin evləri qonaq və ev sahibi yarısına bölünür. Ona görə qonaqlar içəri girməzdən əvvəl ayaqqablarını çıxararaq yalnız öz yarısına girə bilərlər.